Azərbaycan-Gürcüstan sərhəddində hər iki ölkənin enerji sistemləri üçün əhəmiyyətli layihə gerçəkləşdirilib. Dekabr ayında Azərbaycan və Gürcüstanın enerji sistemləri optik kabellə əlaqələndirilib. Azərenerji Açıq Səhmdar Cəmiyyətindən reala verilən məlumata görə, Azərbaycan və Gürcüstanın səlahiyyətli nümayəndələri optik kabelin qoşulması prosesində nəzarət ediblər. Optik kabellə əlaqələndirmə hər iki dövlətin enerji sistemləri arasında məlumat mübadiləsinin yüksəldilməsinə xidmət edəcək, SCADA məlumatlarının reli mühafizəsi və əks qəza təsirlərinin ötürülməsində əvəzsiz rol oynayacaq. Eyni zamanda elektrik enerjisinin idxal-ixrac prosesini real vaxt rejimində izləməyə texniki imkan yaradacaq. Optik kabel Azərbaycanın 500 kV-luq Samux yarımstansiyası ilə Gürcüstanın 500 kV-luq Qardaban yarımstansiyasını və oradan da bütün sistemi əlaqələndirəcək. Onda qeyd edək ki, hazırda Gürcüstan Respublikası ilə elektrik enerjisi mübadiləsində etibarlığı artırmaq və daha çox elektrik enerjisi ixrac etmək, o cümlədən Gürcüstandan tranzit etməklə Avropa bazarına çıxış imkanlarını daha da artırmaq məqsədi ilə 330 kV-luq Axstafa-Qardabayna hava xəti 44 km məsafədə iki dövrəli variantda yenidən qurulur. Layihəyə görə quraşdırılacaq 162 dayaqdan artıq 155-i quraşdırılıb və işlərin böyük hissəsi görülüb.